Həmzat nədir? Həmzat kimdir? Cindir, varlıqdır, məxluqdur, qəbilədir. Nədir bu həmzat? Bu haqda çoxlu suallar gəlir şərh bölməsində, şəxsidə, canlı efirlərdə soruşurlar və istədim ki, bu məsələyə aydınlıq gətirib və qaranlıq bir şey qalmasın. Bu videonu sona qədər izləsəz, həmzadın nə və yaxud kim olduğunu öyrənə, onun real və yaxud real olmadığını bilə və ondan qorunma yollarını öyrənəcəksiniz. Elə isə videonu sona qədər izləyin, mənimlə qalın. Azərbaycan türklərinin inancına görə körpə doğulduqda onunla bərabər həmzat adlı bir varlıq yaranır. Və bu varlıq adətən bir çox hallarda cin kimi təsəvvür edilir. Xüsusən də bu inanca görə ilk 40 gündə uşaq və anası da qorunmalıdır. Bu səbəbdən düşünürəm ki, bizim xalqımızın adət-ənənələrində uşaq doğulduqda onu 40 gün heç kimə göstərməmək kimi bir səhv, yanlış bir inanc yaranmışdır. Həmçinin həmzadı hamilə qala bilməyən və yaxud ərə gedə bilməyən qadınla da bağlayırlar. Yəni bir qadın hamilə qala bilməyəndə və yaxud ərə getməkdə ona maneələr törəndikdə həmzat kimi bir maneənin adını çəkirlər və yaxud deyirlər səndə həmzat var, səndə həmzat baş vermişdi və bu həmzatdan səni təmizləmək lazımdır. Təbii ki, hazırda, müasir dövrümüzdə ola bilsin ki, bu inanclar artıq qədimi folklorda olan inanclar bir çox insanların inancında bu yoxdur. Lakin bəzi cindarlar, baxıcılar bu həmzat inancını, həmzat məfhumunu istifadə edirlər ki, insanlardan batil yolla pul alsınlar. Gəl sənin həmzadını təmizləyim, ərə get, gəl sənin həmzadını təmizləyim, hamilə qal. Həmçinin mənə müraciət etdikdə, ilk dəfə həmzat sözünü eşitdikdə təəccübləndim. Mənə bir şəxs yazdı ki, bəs siz həmzadı təmizləyə bilirsinizmi? Soruşduq, həmzat nədir? Dedi, bu cin qəbiləsidir. Deyilənə görə ən güclü cin qəbiləsidir və ondan qurtulmaq demək olar mümkün deyil. Bunun üçün güclü təmizləmə prosesi lazımdır. Həmzat duası, həmzatdan təmizlənmə. Bu bölmədə həmzat duası və ondan təmizlənmə haqqında danışmaq istəyirəm. Çünki baxsaq, sosial platformalarda, sosial şəbəkələrdə bəzi özlərini ekstrasens adlandıran, cindar adlandıran kəslər həmzat duası və yaxud həmzatdan təmizlənmə prosesi kimi bir xidmətlər təklif edirlər. Təbii ki, bunlar hamısı batil şeydir. Belə bir həmzat duası və yaxud həmzatdan təmizlənmə adlı bir prosedur yoxdur. Ola da bilməz. Çünki bu məfhum kökündə yanlış bir məfhumdur. Müalicə var, ruqiyyə var, ruqiyyə müalicəsi vardır və onunla biz artıq istənilən məxluqdan, varlıqdan, pislikdən, şərdən təmizlənə bilərik. Yaxşı, həmzat deyirsən yoxdur və yaxud həmzat təmizlənmə prosesi yoxdur və yaxud həmzat duası yoxdur. Yaxşı, bəs nə var? Reallıq odur ki, hər bir insan həyata gəldikdə, doğulduqda ona bir cin bağlanır. Bu haqda bizim Peyğəmbərimiz ona və onun əhl-i beytinə Allahın salam və salavatı olsun, səhih hədislərdə xəbər vermişdi. Hər bir kəsin qarin adlı cini var. Qarin, yəni ona bağlanmış, doğulandan ta ölümünə qədər onunla bərabər olan cindir ki, şeytandır ki, ona pis əməlləri təlqin edir, ona daim pis işləri xatırladır, harama onu təşviq edir. Bu var, reallıq budur. Bu haqda da Quran-ı Kərimin Qaf surəsində xəbər verilmişdir. Qalə qarinuhu, onun qarini belə dedi. Bu qiyamət günü baş verəcək bir hadisədir. Və həmin bu qarinin insan bədəninə musallat ola bilməyəcəyi haqqında ruqiyyə mütəxəssisləri arasında müəyyən bir fikir ayrılığı var. Bəziləri qarin insan bədəninə musallat olur deyirlər, digərləri isə bunun mümkün olmadığını deyirlər. Hər bir halda, əgər biz qarin insan bədəninə musallat olur fikrini dəstəkləsək və bunun üzərindən hərəkət etsək, həmin musallatın digər musallatdan heç bir fərqi olmayacaq. Necə ki biz cin musallatı olduqda ruqiyyə müalicəsinə müraciət edirik, ruqiyyə oxuyuruq, müəyyən prosedurları həyata keçiririk ki, həmin o cindən azad olaq, onu bədəndən çıxardaq. Bu halda da əgər qarin, həmin o dediyimiz qarin insan bədəninə musallat olarsa, onu da eyni qaydada, eyni prosedurlarla, eyni şəkildə Allahın izni ilə bədəndən çıxardırıq. Ona görə əziz izləyicilər, əgər sizlərdə musallat varsa, narahatçılıq varsa, depressiyadır, panik atakdır,
gecə qara basmalarıdır. Və bu kimi paranormal hadisələr baş verirsə, izah olunmayan hadisələr baş verirsə, sizə tövsiyə edirəm ki, ruqya ilə müalicə olunasınız. Ən azından ruqya dinləyəsiniz. Məsələn, YouTube-a daxil olduqda Ruqya tezi yazarsınızsa, mənim YouTube kanalım çıxacaq və orada bir çox ruqyalar artıq yüklənmişdir və yüklənməkdədir. Onları dinləyib özünüzü bir növ check-up edə bilərsiniz və əgər onları dinlədikdə narahatçılıq olarsa, artıq sizə tövsiyə edəcəm ki, etibar etdiyiniz bir ruqya mütəxəssisinə müraciət edəsiniz və ondan ruqya seansı keçirəsiniz. O ki qaldı, məsələmiz həmzat məsələsi, hamilə qalmaq və ərə getmək. Bəli, doğrudan da elə sehr növləri var ki, qadına hamilə qalmaqda mane olur və yaxud qadının ərə getməsində mane olur və bəzi hallarda da bu cadu ilə girən şeytan, girən cin artıq aşiq cin kimi vəsf olunur. Aşiq cin haqqında kanalımda çox maraqlı video çarx var. Artıq ekranda onun şəklini görürsünüz. Gəlin bu video çarxda bir parça izləyək, sonra mövzumuza davam edək. Və həmin o portal açılarsa, bu cin daxil olarsa, əgər daxil olma səbəbi ehtiras idisə, eşq idisə, artıq bu o qadında bədənində musallat olarkən, bəli, həmin o aşiq cin əlamətləri üzə çıxacaqdır. Bunlardan da ən bariz əlaməti, əgər ərdə deyilsə, ümumiyyətlə evlilik fikrindən vaz keçməsi, evlilik söhbətləri olanda özündən coşması, qəzəblənməsi. Çox tövsiyə edirəm ki, bu videonu tam versiyasını kanalımda izləyin, məsələ sizə aydın olsun və əgər sizdə, yəni qadından söhbət gedir, aşiq cin varsa və aşiq cin tək qadına aid deyil, kişilərdə də olur və bu aşiq cin əgər ailə qurmaqda mane olursa, övlad dünyaya gətirməkdə mane olursa, yenə bunun müalicəsi yenə və yenə ruqya ilədir. Ona görə gedib kimisə dua yazdırmaq, hansısa şam prosedurları, su prosedurları və digər rituallar etməklə özünüzü pis günə qoymayın. Öz xəstəliyinizi artırmayın və hədər yerə pulunuzu xərcləməyin. Müraciət edənlərin əksəriyyəti bütün bu prosedurlardan keçdikdən sonra gəlib ruqyasının yanına çıxdıqda elə bir hallar danışırlar. Başlarına gələn elə hadisələr danışırlar ki, adamın tükləri biz-biz durur. Və mən o xəstələrimin bəzilərini video çəkiliş etmişəm. Onlar cindar yanına gedərək, baxıcı yanına gedərək, ekstrases yanına gedərək, cadukar yanına gedərək, keşiş yanına gedərək nələr və nələr yaşadıklarını sizlər üçün anladıblar ki, siz onların etdikləri bu səhvləri etməyəsiniz. Və bu haqda kanalımda bu video çarxlar mütəmadi olacaq, çıxacaqdır. Ona görə hər birinizə çağırış edirəm ki, kanalıma abunə olun. Orada çıxan video çarxları izləyin. Həmçinin canlı efirlərim demək olar hər gün olur və mən canlı efirdə ruqya oxuyuram və həmçinin onlayn seanslar da keçirirəm. Bu haqda da məlumatınız olsun. Uzaq bölgələrdə yaşayan xəstələrlə, başqa ölkələrdə, digər ölkələrdə yaşayan xəstələrlə seanslarımız onlayn şəkildə olur və çox yaxşı nəticələr əldə edirik, müvəffəq oluruq bu işdə də. Və bu haqda da kanalımda bir neçə video çarx var. Həmzat haqqında danışmaq istədiyim bu qədər. Xülasə olaraq bilməlisiniz ki, həmzat adlı bir məxluq yoxdur. Sadəcə bəzi insanlar müəyyən bir şou yaratmaq üçün marketinq addımı olaraq cini həmzat adlandırıblar ki, güya bunlar qeyri-adi bir prosedur keçirilir ki, qiyməti də daha baha olsun. Gələn verilişdə, gələn video çarxda görüşmək ümidi ilə. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.